Dəyərli dostlar, gəlib çıxdıq Qubanın Vladimirovka kəndinə. Gördüyümüz arxamdakı bu möhtəşəm tikili Quba şəhərində yerləşir. Təcili satılır və dəyərindən qat-qat ucuz bir qiymətə. Ev sahibi Moskvada yaşayır. Böyük bir səhv eləmişəm, deyir ki, gəlib burada bu qədər pulu qoymuşam bu evə. Yəni, mən orada yaşayıram da, burada yaşaya bilmirəm, belə deyək. Birbaşa ev sahibinə zəng eləyəsiniz. Nömrəsini qoyuram. Yəni ekranda nömrəsini görəsiniz ev sahibinə. 9 sotda 8 otaqlı. Plus da 3 sotda əlavəsi var. Yəni ümumilikdə 12 sotda yerləşir. Gördüyümüz bu möhtəşəm tikili. 8 otaqdan ibarətdir. Bütün içərisi də doludur, əşyaları ilə birlikdə satılır. Gəlin daxil olaq həyətə. Giriş hissəsidir, daxil oluruq. Buradan qaraj hissəsidir. Avtomatik qapı açılır. Yəni birbaşa qaraja daxil olursan, qarajdan evə. Bir dənə fasad görünüşünü görsəd evin. Çox möhtəşəm bir tikilidir. Həyətində müxtəlif növ meyvə ağacları. Yəni çox əla bir tikilidir. Yəni bir xeylaq pul qoyulub. Yəni 900 min ev sahibi pul qoyub. Yarı qiymətinə satır. Təcili satılır. Pula ehtiyac var. Evin kənarına rahatlıqla fırlanmaq mümkündür. Gül, çiçək. Qeyd etdiyim kimi, bax, müxtəlif növ bar verən meyvə ağacları. Baxın, gülas ağacına baxın, üstü doludur. Bütün meyvələrdən var həyətdə. Bir daha qeyd edirəm, Qubada yerləşir, dəyərli izləyicilər. Vladimirovka kəndində sənədi tam qaydasındadır. Çıxarışdır. Bir evin arxa hissəsidir. Arxasında belə bir gözəlliklə yaradılıb. Baxın. Əkin sahəsi gözəl. Əkin. Həyətində yay mətbəxi var. Gəlin yay mətbəxini çəkək, sonra qalxaq evə. Evin bir neçə hissədən girişi var. Yəni arxadan, böyürdən, qarajdan, hər tərəfdən girişi var. Çox gözəl bir layihədir. Gəl göstər yay mətbəxini. Bütün şərait yaradılıb da. Baxın, bu da manqal. Mətbəx mebeli, burada kürəsi. Möhtəşəm tikilidir dostlar. Əla bir tikilidir. Yəni bugünkü gündə bunu tikib yaratmaq böyük məbləğlər tələb eləyir. Gəl keçək. Bir daha evin həyətini göstərək. Baxın, burada da belə bir şərait yaradılıb. Kiçik bir yer. Manqal, çöl manqalı. Meyvə ağaclarını görürsünüz. Gəl evin sol tərəfini göstərək. Bax, Qubanın bir nömrəli, yəni alma ağacları. Qubada yaşayasan, həyətində alma ağacı olmaya o bir sizə nə deməkdir? Ağ gilas, qırmızı gilas, nə bilim, alma, armud, hər bir şey var da, yəni ağaca getməyə ehtiyac yoxdur bazara, hər bir şey həyətindədir. Qalxaq evin içəri hissəsinə. Gəl buradan bir dənə də göstər həyəti. Yay mətbəxin. Vladimirovka kəndində. Bir şey də qeyd edeyim dostlar. Ev sahibi Pad Moskvada yaşayır. Ola bilər sizin orada mülkünüz var. Problem yoxdur. Barter mümkündür. Pad Moskvada olan hər bir obyektdə evə barter mümkündür. Qeyd etdiyim kimi, ev sahibinin nömrəsini qoyacaq, birbaşa zəng eləyəsiniz ev sahibinə. Burada evin mətbəx hissəsidir. Gəl göstər mətbəxi də. Evdə gördüyümüz bütün əşyalar, hər bir şey qalır. Yəni, ev sahibi özü ilə heç nə aparmır, durub buradan Moskvaya nəsə aparası da deyil. Nə görürsünüzsə, hər bir şey evdə qalır. Ayaqqabını soyun, gir yaşa.
Mətbəxin qarşısında belə bir gözəl söhbətgah, yəni otur burada, qəşəng istirahət elə. Buradan daxil olursan evə. Qonaq otağıdır. Ümumi evin yaşayış sahəsi 500 kvadrat metrdir, dəyərli izləyicilər. Baxın, belə bir gözəl qonaq otağı, geniş qonaq otağı. Sənəd, çıxarış. Baxın, tam qaydasında. Keçdik digər otaqlara. Burada bir otaq. Kes göstər. Yəni doğrudan da ev sahibi evə qəşəng pul qoyub, qəşəng pul xərcləyib. 3 qat monolit beton. Baxın, burdan da evin əsas girişidir. Gəl göstər. Bax, gəldin. Birbaşa evin həyətindən əsas giriş. Qeyd etdiyim kimi 900 min ev sahibi pul qoyub, yarı qiymətinə verir. Zəng eləyəsiniz ev sahibinə birbaşa, özü ilə söhbət eləyəsiniz, qiyməti öyrənəsiniz. Burada yerləşir sanitar qovşaq. İlk növbədə gəlin düşək aşağıya zirzəmi hissəsinə. Burada da yaradılmış şərəitlə tanış olaq. Buradan qarajdır. Qaraja daxil oldun, buradan da daxil oldun evə. Yəni, dediyim kimi də bir neçə girişi var evin. Doğrudan da möhtəşəm tikilidir. Bu zirzəmidə yerləşən qonaq otağı. Burada gözəl bir kamin. Burada sanitar qovşaq, ayrı-ayrılıqda. Hər biri təmirli. Bu şəkildə sizi yormayaq, biraz sürətli göstərək. Burada da sanitar qovşaq. Ümumilikdə 8 otaq. Burada evimizin kamera sistemi, video nəzarət. Burada digər otaq, istilik sistemi, kombi və boiler sistemi yaradılıb. Gedək boilerdə göstərim sizlərə. Yerləşmə yeri bir daha qeyd edirəm. Quba şəhərində, Vladimirovka kəndində, gözəl bir ərazidə, şəhərə çox yaxın bir məsafədə. Boiler sistemidir, kombidir, baxın. Doğrudan da pul qoyulub, vallah pul qoyulub. Gözəl işlər görülüb burada. Bura isə camaşırxanadır. Qeyd etdiyim kimi, yəni ev sahibi Rusiyada yaşayır, uzun illər orada yaşayıb, təsadüfən gəlib düşüb Azərbaycana, indi də qala bilmir. Satıb getmək istəyir. Qalxaq yuxarıya, ikinci mərtəbəyə. Ümumilikdə 3 mərtəbə, belə deyək, 2 mərtəbə plus mansar və zirzəmi. 4 mərtəbə. Qalxaq ikinci mərtəbəyə. Baxdıq ikinci mərtəbəyə, burada ikinci mərtəbə. Yəni yaşayışın ikinci mərtəbəsi. Zirzəmi ilə saysaq, üçüncü mərtəbə sayılır. Burada bir otaq. Otaq sayını itirdim evcə. Maşallah ev o qədər genişdir ki. Burada əsas yataq otağı. Yəni, valideyn yataq otağı deyirik bizdə bunlara. Belə bir otaq. Buradan özünə məxsus sanitar qovşaq. Buradan da gözəl Qubamızın mənzərəsi. Dostlar, əsl istirahət zamanıdır. Qarşıdan yay gəlir. Alırsınız bu evi, gəlirsiniz, qəşəng istirahət edirsiniz. Həyətində müxtəlif növ meyvə ağacları, bazara getməyə ehtiyac yoxdur. Hər bir şey var. Satış qiymətini qeyd etdiyim kimi, yəni 900 min bu evə pul xərcləyib ev sahibi. Yarı qiymətinə satır.
Ev sahibinin nömrəsini qeyd edəcəm. Birbaşa zəng vurursunuz ev sahibinə. Qiymət məsələsində danışırsınız. Gəlirsiniz, baxırsınız, razılaşırsınız. İndi isə qalxaq mansar hissəsini sizə göstərim. Mərmər pilləkənlərdir. Yəni hər şey göz qabağındadır. Da indi çox tərif vurmayaq. Çünki tərifləməyə ehtiyac yoxdur. Hər şey göz qabağında. Burada belə bir gözəl mansar hissəsi. Bir dənə bilyard qoyursunuz bura, bir iki dənə PlayStation. İstirahət eləmək lazımdır. Qısa bir ömürdür insanda, istirahət eləmək lazımdır. Burada da kiçik bir mətbəx hissəsi yığılıb. Bugünə bu qədər, əgər sizin də mülkləriniz varsa, buyurun bizimlə əlaqə saxlayın. Satışında sizlərə köməkliyi göstərək. Sağ olun, var olun, görüşənə qədər.